Şəmkir polisi rayon ərazisində avtoxuliqanlıq edərək ictimai asayişi nümayişkaranə şəkildə pozan və bununla da vətəndaşların haqlı narazılığına səbəb olan sürücüləri saxlayıb. Rayon sakinləri Tural Rüstəmli, İlkin Əhmədzadə, Hüseyin Tağıyev, Azər Bəhulzadə və Fikrət Bağırı və əvvəlcədən planlaşdıraraq qrup şəklində ümumilikdə 5 VAZ-2107 markalı avtomobil karvanı ilə yol hərəkət qaydalarını kobud şəkildə pozaraq avtoxuliqanlıq etdikləri və bu hərəkətləri video görüntüyə alıb müxtəlif sosial şəbəkələrdə yerləşdirdikləri məlum olub. Saxlanan şəxslər barəsində Şəmkir rayon polis şöbəsinin əməkdaşları tərəfindən inzibati qaydada protokollar tərtib olunaraq baxılması üçün məhkəməyə göndərilib. Özüm axşam mən gedirdim. Dağa gedirdik uşaqlarla. Gördüm uşaqlar markada da onların yanında getdi. Sonra heç nə rayonda fırlandı. Ondakı biz fırlandı da kimsə video çəkdi. Onu da paylaşdı.